Salam, nəzir qutularına Allah rızası üçün nəzir atıb, yetim-yesirə çatmasını diləyən, amma bu pulların Çexiyə büdcəsinə getməsindən bixəbər olan xeyirxah və qeyrətli xalqım. Bu arada 180 manat minimum əmək haqqımız da mübarək olsun. Xeyir işlərə xərcləyək. Bu mirangın bugünkü sayında dinin və biznesin vəhdətindən, manatın qatilindən və dırnaqarası kişilərdən danışacaq. Başlayaq. Azərbaycanın hakim elitası Çexiya Respublikasını özünün istirahət zonasını çevirib desək yanılmarıq. Onlar ora təkcə tarixi abidələrlə bol olan ölkəyə baxmağa, dincəlməyə yox, həm də biznes qurmağa gedirlər. Azərbaycanın zəngin rəsmiləri Çexiyada şirkətlər qurur, torpaqlar alır, otellər və villalar tikdirir. Bu Çexiya sevgisinin mərkəzi isə Karlovy Vary şəhəridir. Məmurlar üçün Karlovy Vary təkcə biznes qurmaq yox, həm də çikli pulları gizlətmək üçün çox gözəl məkandır. Çex senatoru Jan Hornik müsahibələrinin birində bildirmişdi ki, azərbaycanlılar Karlovy Vary-nı çox gözəl tanıyır. Çünki Azərbaycan hökumətinin yarısı burada qalır. Bu investorlardan ikisi isə millət vəkili Cavanşir Paşazadə və onun qardaşı Allahşükür Paşazadədir. Mülkiyyət hüququ reyestrinə görə qardaşlar Karlovy Vary-da yerləşən Aynur KV şirkətinin sahibidirlər. Şirkət MMC Kimis Qrupova 36001 ünvanında qeydiyyatdan keçib. Aynur KV qrupu avtomobillərin leasingi və kirayəsi, daşınmaz əmlak alqı-satqısı ilə məşğuldur. Aylıq gəliri 1 milyon kron, yəni təxminən 100 min manatdır. Bu şirkət Karlovy Vary-nın mərkəzinə baxan yüksəklikdə və regionda ən məşhur mehmanxana olan Imperial Otelin yaxınlığında Lubisina 21-20 ünvanında yerləşir. 200-250 metr uzunluğu olan yaşayış kompleksinin də sahibidir. Yaşayış kompleksində 100-ədək mənzil var. Şeyxin bu şirkətdə şəriki Marketa Şişakov adlı çex qadınıdır. İxtisasca həkim olan bu xanım heç bir sərmayə qoymadan Allahşükür Paşazadənin şəriki olub. Bu qadının valideynləri isə 3 şirkətə sahiblik edirlər. Allahşükür Paşazadənin də müxtəlif biznes sahələri ilə əlaqələri haqda bugünə qədər müxtəlif məlumatlar yayılıb. Əsasən ölkəyə ixrac olunan tərəvəz məhsullarının şeyxin inhisarında olduğu bildirilir. Allahşükür Paşazadə bir qayda olaraq belə məlumatlara münasibət bildirmir, bildirəndə isə ortaya sübut qoyulmasını istəyir. Onun bu sıradan olan açıqlamalarının birində stand. Bəzən mənim adımı Şuşa, armatur, alma, soğan və kartof biznesi ilə məşğul olan şəxs kimi hallandırırlar. Bunların heç biri həqiqətə uyğun deyil. Bir şey haqqında danışanda ortaya sənəd sübut qoymaq lazımdır. Dokument. Müalicə məqsədi ilə gəldiyi Kurot şəhərindəki kompleksində özü üçün hazırlanmış 6 otaqdan ibarət lüks mənzildə qalan şeyxin bu şəhərdəki mülkü təkcə mənzili kompleksindən ibarət deyil. Belə ki, onun qardaşı Cavanşir Paşazadə ilə şərikli bir neçə oteli olduğu deyilir. 20-ci əsrin əvvəllərində tikilmiş bu otelində Knyaz Pavel, bəstəkar Richard Strauss, Hind maharacaları və Hollywood ulduzları yaşayıblar. Allahşükür Paşazadə Türk biznesmen Efsin Foundation-ın sahibi olan Ali Efsin ilə qudadır. O, Misirin keçmiş lideri Hüsnü Mübarəkin inanılmış adamı Hüseyin Saləmin çikli pullarının yulması əməliyyatı ilə əlaqəsinə görə məhkum edilib. Kürəkəni Azərbaycanın İsveç, Norveç krallıqlarında və Finlandiya Respublikasında fövqəladə və səlahiyyətli səfir vəzifəsindən geri çağırılan Adış Məmmədovdur. Şeyxülislam Hacı Allahşükür Paşazadənin Karlovy Vary-dakı mənzil kompleksinin görüntülərini Almaniyada yaşayan bloger Tural Sadıqlı görüntüləməyi bacarmışdı. Nəzir qutularındakı pulların şeyxin cibinə getdiyi iddialarına isə şeyx belə cavab vermişdi. Mənim əgər ehtiyacım olsa deyərəm ki, bu yer mənimdir, bu yer mənimdir. Böyle, hamısı iftira, yalan. Bu qədər yalan olar mı? Şeyx haqqında deyilən sözlər. Baxın görə burada oturan adamlar, şeyxin nəzir qutularına bir əcadı var. Hamısı nəzir qutuları sizin əlindədir. Əgər belədirsə, o sizə deyir bunu. Mənim bir dəfə bunlara qatışacağım var mı, yox mu? Yəni, bunlara da biz öz cavablarımızı verməliyik. Gələk mətləbə. Ötən həftənin qalmaqallarından biri Allahşükür Paşazadənin Çexiyadakı mülkləri ilə bağlı oldu. Şeyx andaman edirdi ki, vallah, billah, Həzrət Abbas haqqı mənim Çexiyada heç bir şeyim yoxdur. Sadəcə bahalı müalicə alıram və salam. Xətrimi istəyənlər mənə hörmət əlaməti olaraq 25 kvadratlı bir namaz otağı inşa edib verdilər ki, ibadət elə, ya Şeyx. Ayıbdır, vallah, ayıbdır.
bütün Qafqazın şeyxinə 25 kvadratlıq hörmət, nə bilməş, əl qərəz. Sonradan Çexiyə Ədliyyə Nazirliyinin saytının üfüqündən bir vəhk gəldi ki, sən demə şeyxin doğrudan da adına heç bir şey yoxdur, çünki hər şeyi keçirib oğlu Məhəmmədin adına. Adı çəkilən ölkənin dövlət reyestrində Allahşükür Paşazadə Çexiyanın Karlovarı Krot şəhərində yerləşən şirkətlərinin qeydiyyatını Almanya hicrət etmiş oğlu Məhəmməd Paşazadənin adına rəsmiləşdirib. Sözün birini qoyub, o birini danışın. Elə həmin müsahibəsində Abil Məhərəmov məsələsində toxunan şeyx bildirib ki, onun təyyarəsində içki filan olmayıb. Mişan Ağayev isə deyir ki, ətağa cəhdi Abil Məhərəmov orada bir millət vəkili ilə pəncə-pəncə vururmuş. Sosial şəbəkələrdə yayılan söz-söhbətlərə görə bu millət vəkili Siyavuş Novruzov olub. İmanımı yandıra bilmərəm, sübutum yoxdur. Təyyarədə mən və Realın çəkiliş qrupu olub. Hər şey deməyəcəm, sadəcə onu deyəcəm ki, bəli, Abil Məhərrəmov bir millət vəkili ilə şeyxin də uçduğu təyyarədə spirtli içki qəbul edib. Həmin o millət vəkilinin təkidi ilə. O da deyilir ki, Abil Məhərrəmov o qədər içib ki, nə şeyx tanıyıb, nə qudasını. Hətta ora İspan polisi də gəlməli olub. Əfəndilər, müsaadənizlə bir kaç kəlmə söz ifadəsində əşəb bir ihtiyacım var. Əfəndilər, sükut ediyorsunuz. Əcəb ağacı müsaadə vermək istəmiyorsunuz mu? Əfəndilər, bir də cavab verməyəcək olursanızsa, bu mübhəm sükutunuzu kendim için böyle bir hakaret edeceğim. Beğeniz! Doğrudan da bayrağımız yox imiş. Məclisdə əməlli biabırçılıq olub, orada olub, dini bir tədbirdə insanların müsəlman ölkəsindən gələn Abil Məhərrəmova tamaşa etməsini görmək istərdim. Hacı ha, məni şərabi he. Başlayın mübahisə və sonra Abil müəllim bir də ayılıb ki, 19 illik yarlı yaraşıqlı, xallı xalçalı, par-par parıldayan mebelli kabineti əldən getdi. Yaxşı, o mənim kabinetimi görmüşsən də. Bəli. Yarlı yaraşıqlı, yarlı yaraşıqlı, xallı xalçalı, xallı xalçalı. Yaxşı divan, divan, qreslo, qreslo, par-par parıldayan nədir? Par-par parıldayan nədir? Onlar nə olur? Dayı parıldadım, hə? Mirşahindən keçək elə Mirşahinin özünə. Hərdən düşünürsən ki, bu həmin Mirşahindir ki, rəhmətli Çingiz Mustafayev yanına salıb, Qarabağda namusumuz sayılan Azərbaycan qadının qeyrətini qorumaq üçün cəbhə bölgəsinə getmişdi. İnsan bu qədər dəyişərmiş ilahi. Yəqin geni dəyişdirilmiş xiyardandır. Tərəvəzə meyvəyə o qədər dərman qatırlar ki, buradan bura erməniyə bir söz deyə bilməyən Mirşahin atlanıb ta okyanın o tayında Sevinc Osman qızına söz atır, onu təhqir edir. Kiminin əvvəli, kiminin axırı. Yaradıcılığına milli qəhrəmanımız Çingiz Mustafayevin yanında başlayan, onun şotuna məşhur olan birinin indi səadətini Əli Kərimlinin alt paltarında, Azərbaycan xanımının bikinisində axtarması onun özünün Marian çökəkliyindən daha da dərində olduğunun göstəricisidir. İnçək bir şey deyil, amma ürək bulandırır. Burada Eldəniz müəllimin bir sözü yadıma düşdü. Xahiş edirəm, ürəyimi bulandırma. Mirşahin adlı adam, mən onun haqqında danışmaq istəmirəm. Dünən mən ona baxdım və birdən təsəvvür elədim ki, o ekrandan danışan insan deyil. Üzr istəyirəm ifadəmə görə. Belə deyək də. Necə deyək ki, yaxşı. Belə deyək ki, ictimai yerdə bərkdən deyilməyi ayıb sayılan İnsanın elə bir ki, yumru bir yeri ilə oturmuşdu orada. Mən onu çalışdım ki, biraz normal. Yumuşaqlıqla əla qeymətdir. Çox yaltaqlığın da bir həddi var, yalanın da bir həddi var. Mirşahin haqqında danışmaq istəmirəm. Əvvəl o miri özündən uzaqlaşdırdı, indi də insanlığı. O insan, onun axırı pis olacaq, artıq pisdir. İnsan öz içində sınıbsa, artıq onun haqqında danışmağa dəyilməz. Şəxsiyyətsiz bir adam. Amma düşündüm ki, ən yaxşı damğanı elə rəhmətlik Cəlal Əliyev vurub. Allah sizə rəhmət eləsin, Cəlal müəllim. Min rəhmət. Özləri onun əməkdaşları narkoman, narkotik alveri,
böyük miqdarda narkotikanın cənubdan şimala daşınmasında bunlar nəzarət edirlər. Qadın alveri, bu əxlaqsızlar. İndi bu əxlaqsızlar Azərbaycana belənçi təhqirlər, ləkələr gətirirlər və layiqli şəxsiyyətlərə ağzına gələn böhtanları, təhqirləri deyilir. Vaxtı ilə hardansa qopan bir mikrob, əxlaqsız sükunyor, gəlib düşübdür, indi bütün Azərbaycana bu qiyməti verir. İndi bunun səbəbi vardır. Bu tərbiyəsin, bu alçağın nə ixtiyarı vardır bu sözləri danışdı? Bunun özü kimdir? Dediyim kimi narkoman. Kimdir? Adını qoyub Mirşahın, əslində Mirfaşədir o. Bunlar düşmənlərdilər. Bu dəqiqə qızışıblar seçki qabağı. Ləkələməyə. Necə baxırsınız? Ay millətin vəkilləri, 8 milyon yarım millət bizi seçib, sizi seçib. Ki siz, biz bu millətin təsibini çəkir. İndi gəlib elənçi bir alçaq, vaxtı ilə hansısa fahişədən qopmuş mandaloşqa. Gəlb Cəlal Əliyevə görünələr deyir. Yer də pult da deyil ki, düyməsini basasan aralana bu girə yerə. Öz gözündə tiri görməyən Mirşahin Sevinç Osman qızının gözündə çöp axtarır. Arada bir başını gözünün üstünə düşmüş, içində qurdalanıb nəsə tapmaq istədiyin alt paltarlarından çıxart ki, söz dediyin insanın kim olduğunu görəsən. Tolikin bir dırnağına Osman qızının bütün yaradıcılığını dəyişmirəm. Çünki Tolik ola bilsin ki, aparıcılığı zamanı hansısa peşəkar səhvlərə yol verir. Amma Osman qızı Azərbaycana xəyanət etməklə məşğuldur. Ola bilsin ki, Elgizin aparıcı kimi hərəkətləri kimlərinsə xoşuna gəlmir. Amma onun teleməzmunu və əhəmiyyəti qənimət saatdan qat-qat artıqdır. Degradasiya gedir. Əgər əvvəllər Xədicə İsmail çıxıb nəsə deyirdisə, heç olmasa yalanlarını hansısa rəqəmlərlə bəzəyib təqdim etdiklərini doğruya bənzəməyə çalışırsa, indi Osman qızı estradanın ən aşağı yerinə, marşrutun ən ucuz alabaş məqamına inib. Uzağı Əli Kəlmlinin alt paltar rolunu oynayır. Azərbaycan saatını geriyə işlətməyə çalışan Qənimət Zahid də elə Sevincin bikinisinin tərs üzüdür. Bir-birinin alt paltarı olan bu quşlara bağlayan bir çox budaqlar və bağlar var. Bu təhqir etdiyin müəllim dediyin Osman Mirzəyevin qızıdır. Vaxtında bir yerdə aynəsində işlədiyiniz Sevinç Osman qızıdır. Bu şəkilə Osman müəllimin gözlərinə diqqətlə bax. Bəlkə, deyirəm də, bəlkə nə etdiyindən, nə dediyindən, bu qəhrəman insanın baxışlarından bəlkə utanasan. Aynəs dedim, yadıma nə düşdü? Yumurtanın, badımcanın, saatın kitayskisini görmüşdük, amma aynəsin kitayskisini görməmişdik. Onu da gördük. Kitayski Aynəs, Real TV. Siz məndən soruşursunuz ki, mən nəyə görə Mirşahinin artıq neçə vaxtdır ki, mənim ünvanıma dediyi replikalara, atmacalara cavab vermirəm, mənim buna münasibətim nədir və bunlara deməyə sözüm yoxdur mu? Yenə də həmkarım və ya hələ ki həmkarım Sevinç Osman qızının hadisəyə rəyi barədir. Belələr arasında Sevinç Osman qızının olması xüsusi vardır. Sevinç Osman qızının özünü dolayısıyla təqrib. Sevinç Osman Mirzəyev qızı. Açığı, mən səmimi deməliyəm ki, siz nə düşünürsünüzsə, mən də onu düşünürəm. Yəni, ilk ağla gələn odur ki, nəyə görə televiziya, belə deyək, milli tezliklərə malik olan bir şəxs öz televiziyanın rəhbəri öz işini atıb, nəyə görə mənim Facebook səhifəmdə trolluq etməlidir. Doğrudan adam bundan zövq alır. Və mən düşünmürəm ki, o bundan zövq alır. Və bu cür mən canlı yayım gedir-gedir, mən onun hansı sual etdiyini, hansısa bir atmaca atdığını heç xəbərim də olmur. Amma izləyicilər özləri ona sözlər yazırlar, öz rəylərini bildirirlər. Və mən düşünmürəm ki, bu rəylərdən ümumiyyətlə kimsə həzz ala bilər. Yəni, normal əqidəsi olan bir şəxs həzz ala bilər. Eləsə bunu nəyə görə edir? Mənə elə gəlir ki, bu sualın özündə elə cavab da var. Əgər kimsə hələ əvvəl-əvvəl bu televiziyanın, real televiziyası yarananda biraz tərəddüd edirdisə, mən dərhal öz rəyimi bildirdim. Mən dedim ki, bu əsl Aynəsin açılması deyil. Hər şey ki, orada keçmiş Aynəsçilər komandası olsa da. Və ona görə ki, heç kəsə birdən-birə 5 mərtəbəli studiya içərisində avadanlıq, kameralar və istədiyin qədər əməkdaş və s. təklif
təklif olunmur, hədiyə edilmir. Yəni bunlar bütün bunlar heç birisi şərtsiz və pulsuz verilmir. Jurnalistlərə verilən evlər də adı pulsuz evlərdir, amma onlar görürsünüz ki, hər günləri ilə, hər saatları ilə sübut etməlidirlər ki, onlara verilən bu evlər əbəs yerə verilməyib. Eyni sözləri bu televiziya haqqında da demək olar, əgər siz xatırlayırsınızsa, Elmir Şahinin özü də televiziyanın rəhbəri olanda, AINES-də direktor işləyəndə, siz onu heç vaxt bu cür sosial şəbəkdə kimisə replik atması, kimisə koment buraxması, yaxud televiziyada çıxıb kimisə söhüş söhməsini əlbəttə görmürdünüz, bu söhbət eyni adamdan gedir. Elə isə nə oldu, nə baş verdi, nəyə görə bir adam bir televiziyada özünü başqa cür aparır, etik qaydaları çərçivəsində aparır, lakin burada isə hakimiyyətin belə deyək, hədiyyə etdiyi televiziyada çıxır. Kimlərsə söyür, atmacalar atır, öz keçmiş həmkarına təhqir etməyə çalışır. Sadaladığın toyliklərin, elgizlərin, zaurların, xoşqədəmlərin, üzünün payrovqası ilə aləmə nur saçan bayram nurluların ümidinə qalan Azərbaycan teleməkanını bir də sən ağzını açıb üfunətə qərq etmə. Bilirəm, başa düşürəm, öhdəliyim var, aldığın əvəzini verməlisən, amma bunu belə iyrənc formada Azərbaycan xanımının adını ləkələməklə etmə. Xoş gəlmisən, Nəvi qara. Sağ ol. Xoş gəlmisən. Eşitdim, sənə bəyliyi də veriblər, hə? Sən sayəndə. Hay şanlar, düşün atlarına. Yükləyin patronları. Zəhmət çəkmə, Nəvi. Bundan sonra sənə patron gərək olmayacaq. Arvadı göyçər. Çalıq elə mənə bi. Silahı qoy yerə. Bağışla. Düzdür. Qulluğa sən qoymusan məni. Amma çörəyi onlar verirlər axı mənə. Bəy, mən səni kişi bilirdim. Sevinç susur, sən söyürsən. Sevinç susur, sən təhqir edirsən. Belə bir söz var, gücün qadına çatır. Əminəm ki, onu da bacarmayacaqsan. Çünki sən onunla üzbəüz gəlsən, içindəki o dırnaq arası aslan dönüb olacaq kiçicik bir pişik balası. Adının nə Mirinə layiq oldun, nə də Şahininə. Akademika rəhmət qazandıran jurnalistin ünvanına deyilən sözləri də rastıma çıxır. Bilirsinizmə, mən istəyirəm ki, heç kəs mənzərəni yanlış təsəvvür etməsin. Yəni, o akademik o sözləri deyəndə, onun o sözləri bir jurnalistə və əslində o jurnalistin nümayəndəsi olduğu bir redaksiyaya qarşı, bir jurnal redaksiyasına qarşı hücum idi. Və bəlkə də çox az adam bilir ki, həmin o məşhur çıxışdan sonra akademikin təhqir yağdırdığı o jurnalist uzun müddət aylarla öz evində gecələmirdi. O, bizim digər əməkdaşımızın divanında aylarla gecələməli olurdu. Çünki o qorxurdu ki, həmin o akademikin qoçuları onu gəlib məhv edə bilərlər. Və bugün mənzərənin bu cür dəyişməsi, yəni özü təqib olunan bir şəxsin, bugün başqa bir həmkarına, jurnalistinə bu cür qalxıb deməsi və həmin o akademika, ana söhüşləri yağdıran o akademikin ünvanına bütün bu illər ərzində bir dəfə də olsun etiraz etməməsi, güldən ağır söz deməməsi və tamam başqa bir kəsləri, şəxsləri, ölkədən kənarda yaşayan, mühacirətdə yaşamalı olan bizim fəallarımızı hədəf götürməsi əlbəttə ki, çox mətləblərdən xəbər verir. Həzrət Əlinin gözəl bir kəlamı var, özgə namusuna göz dikənin öz namusu əldən gedər. Kişilərin dövründə belə bir şey var idi. Azərbaycan kişisi harasa gedəndə öz ailəsinə kişi bilib düşmənə əmanət edərdi. Çünki düşmən də kişi kimi düşməni idi və o kişi özgə kişinin qızının xanımının namusuna kişi kimi əl uzatmazdı, onun şərəfinə toxunmazdı. Kişi Osman Mirzəyevin kişi qızı, sevincin qeyrəti hamımızın qeyrətidir. Sənin də qeyrətindir, əgər özünü Azərbaycan kişisi sayırsansa. Bəy, mən səni kişi bilirdim. Namus, qeyrət. Belə bir deyim var, fil qulağında yatmışsan. Biz deyəsən, yatmış filin qulağında yatmışıq. Nə fil ayılır, nə də biz. Ayılmağa və həqiqətləri görməyə qorxuruq.
Yatmaqla ömür uzanmır, atan balası, qısalır. Bu qısa ömrümüzü insan kimi yaşamaq hər birimizin haqqıdır. Haqqımızı istəmək də bizim haqqımızdır. İstəmiriksə günah bizim özümüzdədir. Çox yatmamaq, çox düşünmək, haqqınıza və xalqınıza sahib çıxmaq arzusuyla özünüzə yaxşı baxın. Məmurlar imkan versə.